Fariz Mixtiyev təqdim edir. Şeir qoşmuşdum Məstana ait. Bir də o zəhmət olmasa təkrarlardım. Mən deyirəm ki, hamımız Azərbaycanlıyıq. Biz Azərbaycanlıyıq sözünü istəyirəm. Hamımız brendi burada bir yerdə deyək və bu bizim Azərbaycan millətimiz bilsin ki, bizi kimi Azərbaycanın gözəl oğlanları var. Mən bu şeiri belə yazmışam. Müqəddəsdir devlətim, ona böyükdür hörmətim, budur mənim millətim, ədəbli ərkanlıyıq. Biz Azərbaycanlıyıq. Babalarımız ağıllı, nənələrimiz nağıllı, hər el igid oğullu, mərdi igid qanlıyıq. Biz Azərbaycanlıyıq. Sevməyə var haqqımız, sevinməyə vaxtımız, Bakıdır paytaxtımız, şendiyər ünvanlıyıq. Biz Azərbaycanlıyıq. Deməyə axır əzəldi, danışmayaq nə gəldi, öz millətim gözəldi, nə Rus nə İranlıyıq. Biz Azərbaycanlıyıq. Kim deyir ki küsmüşük, deməyin üzülüşmüşük, bu qismətdir düşmüşük, vətənə fərmanlıyıq. Biz Azərbaycanlıyıq. İrsimiz əməllidir, milliyyətimiz bəllidir, vətən haq dəməllidir, düzlərin zamanlıyıq. Biz Azərbaycanlıyıq. Vardı bircə ağrımız, yandı qara bağrımız, dönüydü qara bağımız, deməyək zavallıyıq. Biz Azərbaycanlıyıq. Azad görək ölkəni, Tanrı versin təkanı, psixdirək düşməni, deyək bu məkanlıyıq. Biz Azərbaycanlıyıq. Bir-birimizə ərk edək, paxıllığı tərk edək. Düşmənlərə görk edək, görsün cəhd zəlallıyıq. Biz Azərbaycanlıyıq. Əbi eydək qız oğlanı, toy bürüsün dört yanı, sevək Azərbaycanı, belə arzu kamlıyıq. Biz Azərbaycanlıyıq. Biz açmayaq sirimizi, vurmayaq bir-birimizi, qoruyaq öz dinimizi, müqəddəs Quranlıyıq. Biz Azərbaycanlıyıq. Darda dərin himiyik biz, qırılmayan simiyik biz. Soruşçalar kimiyiz biz? İnsan adlı canlıyıq. Biz Azərbaycanlıyıq. Şair Vərəd Qazaqlı, sözü sirli soraqlı, ömür sürəyim maraqlı, belə şöhrət şanlıyıq. Biz Azərbaycanlıyıq. Fariz Mehdiyev kanalına abunə olmağı unutmayın.